Orucun ən ali mərhələsi insanı Allahdan uzaqlaşdıran hər bir şeydən insanın uzaqlaşmasıdır. İnsanın zikr halında olması, Allahı yad eləməsidir. Yəni ümumiyyətlə biz insanlar dünyada yaşadığımız müddətdə müəyyən hadisələr bizi Allahı unutturur. Biz tez-tez unuturuq ki, bizi yaradan var. Və bütün problemlər də bu zaman başlanır ki, insanlar Allahın varlığından qəflətdə olurlar. Yəni Allahın varlığını unudurlar. Mübarək Ramazan ayında Allah Teala möminlərdən oruç tutmağı vacib buyurub və tələb edir. Hər bir insan özünü müsəlman hesab edirsə və mömin hesab edirsə mütləq oruç tutmalıdır. Əgər bir adam qəsdən oruç tutmasa, daha o ayə ki xitab olunur, ey möminlər sizə oruç tutmağı yazıldı, daha bunun özünü o müsəlman zümrəsində, o mümin siyahısında hesab eləməyə hətta ləyaqəti olmaz. Düzdür, oruç tutmaq yeməkdən, içməkdən qalmaqdır, çətinlik var. Amma oruç tutanlar bilir ki, həmin oruç tutmaqda nə qədər ləzzət var. Xüsusilə məsumlardan rivayət olunur ki, bizim üçün ən ləzzətli oruc yayın istisinin orucudur. Ramazan bir Quran ayıdır. Qədir gecəsində Quranın nazil olması ilə başlaması insanlığa doğru yolu göstərməsidir Allah-u Teala'nın və bunun üçün biz qullar, biz bəndələr Ramazan ayından maksimum istifadə etmək üçün Quran-ı Kərimlə daha çox həmhal olmalıyıq. Quran-ı Kərimi daha çox oxumalıyıq. Quran-ı Kərimi dilimizdə daha çox əzbər halına gətirməliyik. Oruc bizə bəxş edilən nemətlərin qədrinin bilinməsidir. Oruc uca yaradan tərəfindən bizim hər birimizə bəxş edilən böyük bir nemətdir. Bu nemətlər içərisində orucun böyük bir nemət olmasının əsas səbəbi bizə bəxş edilən digər nemətləri məhz oruc neməti ilə anlamağımız, onunla dərk etməyimizdir. Çünki biz oruclu olduğumuz zaman Allah-u Teala'nın bizim ətrafımızda yaratdığı bu gözəllikləri, bu ehtişamı hiss etmək və az qaldığımız zaman Allahın bizə bəxş etdiyi nemətlərdən bir günlük də olsa ayrıla bilməyəcəyimizin acizliyini sübut edirik və onu göstəririk uca yaradana. Məhz öz acizliyimizi orucla hiss edib Allahın bizə bəxş etdiyi nemətlərin qədrini bilirik orucla. İnsan oruç tutarkən maddi ləzzətlər onun gözündə sönür, insan maddiyyat aləminən uzaqlaşır deyə istər-istəməz Allahı daha çox yad edir. Çünki Allahla insan arasında ən böyük hicab, ən böyük maniyə dünyadır və dünya nemətləri insanın gözündə, gözündən düşürsə, dünya bir hicab olaraq, pərdə olaraq göz önündən çəkilirsə, o zaman insan istər-istəməz onun Allah tərəfindən özünün yaradıldığını dərk edir. Məhz bu səbəbdən də Ramazan ayında oruç tutan insan istər-istəməz hara baxırsa Allah yadına düşür. Sanki bütün vücudu ilə zikr halında olur. Dilinin zikr deməməsindən asılı olmayaraq. Ona görə də hədisdə qeyd olunur ki, oruç tutanın nəfəsi təsbihdir. Yəni, oruç tutan insanın nəfəs alıb verməsi, Allahı zikr eləməsi deməkdir. Bir müsəlman Quran-ı Kərimin nazil olduğu Ramazan ayında orucunu tutmaqla yanaşı, özünü müxtəlif pis xüsusiyyətlərdən, pisliklərdən uzaq tutmaqla yanaşı,
Quran-ı Kerimə daha çox sarılmalıdır. Quran-ı Kerimdən daha çox maksimum istifadə etməyə cəhd göstərməlidir. Çünki Quran-ı Kerimin nazil olduğu bir ayı yaşayırıq. Mübarək Ramazan ayında insan qəlbən Allaha yönəlir. İnsan hədislərdə qeyd olunur ki, bu ayın acdığı, susduğu ilə qiyamətin acdığını və susduğunu dərk edin. Nə qədər insan maddi neymətlərə daha çox qərq olubsa, bir o qədər insan Allahdan uzaqlaşır. Və bu Ramazan ayında insan maddiyyatdan uzaqlaşmaqla mənəvi aləmə yaxınlaşır. Ona görə də orucun ən ali mərhələsi Allahdan qeyrisindən uzaqlaşmaqdır. Yəni, bu anlamda deyil ki, biz heç kəsindən ünsiyyət eləməyək və yaxud insanlardan üst çevirək ki, Ramazan ayı daxil olub. Xeyr, insanlarla ünsiyyətdə olarkən cisminiz hədisdə var, qeyd olunub ki, cisminiz insanlar olsun, ruhunuz mənim yanımda olsun. Yəni, insan bütün bu ictimai münasibətlər insanları Allahdan uzaqlaşdırmasın. Və bu Ramazan ayında Ramazan ayının orucunun insanı aşılamaq istədiyi ən ali dəyərlərdən biridir. Oruç tutan insan özünü pisliklərdən, söyüşdən, təhqirdən və s. uzaq tutmalıdır. Və əgər bir insan Quran oxuyursa, bu adamın fikrinə, ağlına əsla və əsla bir pislik gələ bilməz. Çünki düşündüyü zaman bir az əvvəl oxuduğu ayənin təfəkkürünə dalmış halda düşünər. Bir baxmaq istədiyi zaman bir pisliyə, bir az əvvəl oxuduğu ayə-i kərimələr gözünün önünə gələr. Bir pis söz danışmaq istədiyi zaman bir az əvvəl oxuduğu Quran-ı Kerim gözünün önünə gələr və oxuduğu Quran-ı Kerimin insanların pis sözdən uzaq olmasının gərəkliyini, labütlüyünü təlqin etdiyini xatırlayar və beləliklə Quran-ı Kerimlə, Quran-ı Kerimdə buyurulanlarla həmhal olar və buna görə də Ramazan ayı Quran-ı Kerimlə ən çox əlaqəmizin gücləndiyi, ən çox Quran-ı Kerimə bağlanacağımız bir ay olsun inşallah. İnsanlar üçün sübh vaxtı orucluq başlayır. Həmin vaxt müqəddəs zamandır, o başdan vaxtı və o cümlədən iftar vaxtı yenə müqəddəs vaxtı, duaların qəbul olunma zamanıdır. Həmin vaxtlar insan zikr edə, Allahdan dua eləyə və həmin zamanın duaları Allah Taala tərəfindən qəbul olar və biz də dua eləyək, İlahi Rəbb bizim ibadətlərimizi, orucumuzu, namazımızı öz dərgahında qəbul elə və bizə sağlamlıq ver və bu orucluğu bizə axırıncı orucluq qərar vermə. صلى الله على